Xan qızı Laçın işğalı olunandan 105 nömrəli texniki peşə məktəbinə yetişdirilir. Orta məktəbdə burada oxumuşam, ali məktəbdə burada girmişəm. 15 ildir müəllim işləyirəm. Laçın milli qəhrəman adı Sabir Şabirdiyev adına Laçın orta məktəbində müəllimə işləyirəm. Mənim 2 azası övladım var. Bütün kamyonlarım 105-də. Çörək pulu alıram. 2 övladımdan indi mənə evdən bəşirlər ki, çıx ev vermir. Deyir, get hardan çıx. Özünə harada tapırsan ev tap. Mən bu 2 az yaşlı övladla. Anamın şəkər xəstəsidir. 8 nəfər ailədir. Çortaq veriblər. Mən onlarla hara gedib, kimin qapısına gedib. Çox xahiş edirəm. Nə Elman Allah verdi, nə Sərdar müəllim, nə Vahid müəllim. Heç bir idarə Sadiq müəllim, heç biri bizi eşitmir. Heç sənədlərimizə də baxmadılar. Birimizlə maraqlanmırlar. Biz gəncik, bizim mənim övladlarıma nə cür baxılacaq? Bax, sabah mənim başıma bir iş gəlsə, mənim bu uşağım kimin qapısına qalmalıdır? Hansı əmi dayı qapısına getməlidir? Çox xahiş edirəm. Artıq dərəcədə xahiş edirəm, bizə kömək tarıq edin. Biz burada qalın.